4 sot da hörmətli izləyicilərimiz 42 min manata sizlər üçün gözəl bağ sahəsi. Gördüyünüz kimi gözəl hündür ərazidədir. Gözəl torpağa olan bir ərazidir. Ümumilikdə həyətimiz 4 sotdur. Sizlərə çəkib göstərəcəm. Bisetkası mövcuddur və şəlaləsi və meyvə ağacları həyətimdə. Sənəd kupça çıxarışlı xüsusi mülkiyyətdir, hörmətli izləyicilərimiz. İki tərəfin zaboru var. Qarşı və qabaq hissənin zaboru yoxdur, çəkiləcək o inşallah. Sənəd kupça çıxarış, yenə nəzərinizə çatdırım. 42 min manat, sot 10.500 manata deyilir. Ümumilikdə 5 sotla da verilə bilər həyətimiz, 4 sotla da verilə bilər. İndi kimin ürəyi necə istəyər, o cür də inşallah. Real alıcıya da endirim olacaq. Hörmətli izləyicilərimiz, gördüyünüz kimi bura bisetkasıdır dediyim kimi. Burada bisetka quraşdırılıb və burada isə şəlaləsi. Bura şəlaləsinin gözəl ağacları. Yan tərəfdən də sizlərə çəkim göstərim. Ümumilikdə buradan belə zabor olacaq. Gördüyünüz kimi bu hissə. Hardasa kvadrat həyətdir. 4 sot 5 sotla da verilir. 4 sotla da verilsə gəlir buradan düşür. Yəni gördüyünüz kimi kvadrat oradan da darvazası olacaq. Kvadrat həyət kimə maraqlıdırsa əlaqə nömrələrimiz səhifədə qeyd olunub. Yəni gözəl torpaqlarımız satışdadır, hörmətli izləyicilərimiz. 4 sot, 5 sot, 2 sotda torpağımız satışa çıxıb, qiyməti 21 min manata. Vişnovka 2 bağlarında o torpağımız. Bu torpağımız isə hörmətli izləyicilər Neptun marketdən 150 metr məsafədə Sibrizə gedən yolda. Zənglər bizi gözləyirik. Hələlik sağ olun.